təsir edir? Anar bəy, iki mövzu ilə bağlı. Birinci, işğaldan azad olmuş ərazilərdə hal-hazırda yol inşası necə aparılır? Sürətlə davam etdirilir yolun inşası. Bilirsiniz, orada demək olar ki, böyük əraziləri əhatə edir və bir neçə istiqamətdə bu işlər görülür. Ən əsası bizim zəfər yolumuz 201,5 kilometr uzunluğunda artıq o yol tam istifadəyə hazırdır. Yolda tikinti işləri tam başa çatdırılıb. Yəqin ki, yaxın müddət ərzində istifadəyə verilməsi mərasimində keçirirlər. Zəfər yoluna paralel olaraq Əhməd Bəyli Füzuli Şuşa yolunun tikintisi davam etdirilir. Orada bilirsiniz ki, tunellərin inşası aparılır və tunellərdə də sürətlə işlər aparılır. Artıq iki tuneldə 431 metr və 500 metrdən biraz artıq olan bir tunelimiz var ki, Şuşa istiqamətində. Həmin tunellərdə qazma işləri birinci mərhələ üzrə yekunlaşdırılıb, digər tunellərdə bu istiqamət işlər aparılır. İsa Bulağı tunelində artıq qazıntı işlərinə də start verilib. Bundan başqa Toğanalı Kəlbəcər istisu avtomobil yolunda bilis Murovdağ silsiləsi altından deməli Murovdağ tunelinin inşası aparılır. 11,6 kilometr uzunluğunda, bəlkə də regionda ən böyük tunellərdən biri hesab olunur. Avtomobil tunellərindən söhbət gedir. Və bu tunelin inşası artıq Murovdağ istiqamətində, Kəlbəcər daha doğrusu istiqamətində, yəni istənilən ilin fəslində rahat şəkildə təhlükəsiz hərəkəti təmin edəcək. Hal-hazırda düzdür, yəni hərəkət var. Murovdağ silsiləsi vasitəsilə bizim orada texnikalarımız, xüsusi texnikalar cəlb edilərək o yolda deməli rahat gediş-gəliş üçün işlər həyata keçirildi. Bilirsiniz, orada qarın yağması da bir müddət ki başlanılıb. Fasilələrlə orada qar yağır və texnikalarımız ərazidə keşik çəkərək hər hansı bir problem yarandıqda nəqliyyat vasitə hərəkətində dərhal müdaxilə edir. Digər yollarımızda da sürətli işlər həyata keçirilir. Dediyim ki, Zəfər yolu misalı olaraq biz bir il ərzində bu işlərin yekunlaşdırılması, planlaşdırılması ilə planlaşdırmışdıq, amma cəmi 10 ay ərzində orada tikinti işləri aparılaraq yekunlaşdırıldı. Hətta deməli, bu tikinti işlərinə başlanılanda biz bir il ərzində işlərin yekunlaşdırılmasına bağlı anonsu verəndə ermənilər biraz buna skeptik yanaşırdılar. Çünki deyirlər, orada çətin relyefə malik olan ərazidir və qısa müddət ərzində bu qədər işin aparılması qeyri-mümkündür. Ən azı 3-4 il vaxt lazımdır. Amma biz döyüş meydanında olduğu kimi bu yenidən qurma işlərində də Azərbaycanın hansı gücə malik olduğunu bir daha sübut etdik və qarşıya qoyulan, belə demək olarsa, o tapşırıq yerinə yetirildi qısa müddət ərzində. Artıq gediş-gəliş tam olaraq rahat şəkildə təmin olunub. Digər yollarımız var ki, bizim Zəngəzur dəhlizinin tərkib hissəsi olan Horadiz, deməli, Cabral Zəngilan və Ağbənd avtomobil yolu 124 km uzunluğunda. O yolda sürətlə iş aparılır və geniş bir yol olacaq, 6-4 hərəkət zolaqlı. Orada da tunellərin inşası həyata keçirilir. O cümlədən də yol ötücülər, körpülər və viyadukların inşası. O yoldan ayrılan, demək olar ki, bizim deməli Qarabağımıza, Şahlaşımıza doğru aparılan yolların əksəriyyəti həmin o Zəngəzur dəhlizə magistral avtomobil yolundan ayrılır. Bu Əhməd Bəyli Füzuli Şuşa yoludur, Zəfər yoludur, Cəbrayıl Hadrut avtomobil yoludur, Xudafərin Qubadlılaşın avtomobil yoludur. Yəni bu yollar məhz bu başlanğıcını bu magistral yolumuzdan götürməklə inşa olunur. Anar bəy, təşəkkür edirik. Azad olunan ərazilərdə hansı işlər görülür, hansı avtomobil yolları inşa edilir? Bu haqda bizi məlumatlandırdınız. Doğrudur, bizim prioritetimiz təbii ki, azad olunan ərazilərdə, amma regionlarımıza da diqqət ayırmağa çalışırıq və elə Prezident İsmailiyyə səfəri çərçivəsində Baskal Sulut avtomobil yolunun açılışında da iştirak etdi. İsmaillıda, Şamaxıda hansı avtomobil yollarının inşası nəzərdə tutulur, hansı işlər görülür? Bu barədə də bizi məlumatlandırdınız. Təşəkkür edirəm. Bilirsiniz, Müzəffər Ali Başkomandan tapşırığına uyğun olaraq nəinki Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonları arasında, yəni ümumiyyətlə Respublikamızın bütün rayonlarını əhatə edən yol infrastrukturu layihələri icra olunur. O cümlədən İsmaili rayonunda. İsmaili rayonunda qeyd edim ki, son 2 il ərzində artıq 4 avtomobil yolunun inşası aparılaraq yekunlaşdırılıb. Bu çox böyük bir əslində geniş miqyaslı işlərdir və artıq ötən gündə ölkə başçısı Baskal Sulut avtomobil yolunun açılışında iştirak etdi. 30,1 kilometr uzunluğa malikdir. 11 yaşayış məntəqəsini əhatə edir və 4000 nəfərə əhaliyə yaxın əhali orada yaşayır.
Ve bu 11 yaşayış məntəqəsi həqiqətən də gediş-gəliş çox çətinliydi orada. Əsasən torpaq və çınqıl örtülü yollar idi. 5-ci texniki dərəcəli. Biz onu təkmilləşdirərək 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurduq. Tam olaraq müasir orada infrastruktur yaradıldı. Dediyim ki, bu işlər həmin ərazini bilirsiniz, yəni avtomobil yolunun inşası Böyük Qafqazın cənub ətəklərini əhatə edir və Səfalı İsmayıllı rayonu ərazisində yerləşən Azərbaycan hələ 12-ci əsr xəritələrində ad çəkilən ilk insan məskənlərindən biri sayılan Sulud yaşayış məntəqəsidir. Qədim kəndlərimizdən sayılan Qıçatan, Səfalı bulaqları yatandan Sərsurə, tarixi abidələr, türbələr, ibadətgahlar olan Kələzeyvə və digər kəndlərdə təbii ki, bu təsərrüfat və turizmin inşaatına gətirib çıxaran bir yolun inşasıdır ki, artıq bu yol inşası yekunlaşdırıldı, ölkə başı tərəfindən açılış mərasimi keçirildi. Bundan başqa biz həmin İsmail rayon ərazisində elə ölkə başına da bu açılış zamanı təqdim edildi. Hacı Hədəmli Gideyli Kürt Eldarbəyli avtomobil yolu var ki, onun da inşası artıq tərəfimizdən icra olunmağa yekunlaşdırılıb. Bu yolun uzunluğu 13 kilometrdir, 3 yaşayış məntəqəsini əhatə edir və həmin yolun da inşası, dedim ki, 5-ci texniki dərəcəli idi o yol. O da torpaq və çınqıl örtüklü idi. Xüsusən Paris qış mövsümünə gediş-gəliş çətinlikdir. Artıq müasir 4-cü texniki dərəcəyə uyğun olaraq yol inşa olundu. Dediyim ki, bu ərazidə 3000-dən çox artıq əhali yaşayır. Buğanlı İsmayıllı Qəbəli yolunun ilk 14 kilometr hissəsidir ki, Aqsu çayı üzərində orada tunel inşa olunur. O cümlədən də böyük bir körpümüz Asma körpü layihələndirilib. 1135 metr uzunluğunda və 76,5 metr hündürlükdədir və o körpün davamı olaraq da tunel inşa olunur, inşasına başlanılır. İnşallah bu istiqamətdə də işlərimiz davam etdirilir. Şamaxı şəhəri ərazisində ölkə başçısının sərəncamına uyğun olaraq deməli 124 adda prospekt və küçənin təmiri nəzərdə tutulur ki, 96,5 kilometr uzunluğundadır Şamax şəhərini əhatə edən. Artıq onun deməli 20 kilometrdən bir qədər artığı, hardasa 48 küçədə və prospektdə işlər aparılıb, yekunlaşdırılıb və bu istiqamət işlər davam edir. Təbii ki, gələn ildə həmin qeyd etdiyim 96,5 kilometr uzunluğa malik 124 küçənin tam olaraq təmirinin aparılıb, yekunlaşdırılması tərəfimizdən hədəflənir.